Bugün Azərbaycan iş dünyasında sahibkarlar, rəhbərlər və onların yetişdirdikləri və ya onların komandasında işləyən yüksək səviyyəli mütəxəssislər və peşəkarlar arasında bir anlaşmazlıq var və bu illərlə davam edən anlaşmazlıq hələ də çözümünü tapa bilmir. Və rəhbərlər tərəfindən belə bir ittiham irəli sürülür ki, insan məni satdı, mən onu yetişdirdim ya da mənə qarşı sadiqliyini qorumadı, getdim. Bir dəyərli bir mütəxəssis, bir peşəkar düşünün, şirkətdə illərdir işləyir və bir gün gəlir rəhbərinə, şirkət sahibinə deyir ki, mən işdən ayrılmaq istəyirəm, çıxmaq istəyirəm və çox maraqlı bir alqoritmlə gedişat başlayır. Mənə bu mövzuda müraciət edən mütəxəssislər çox olur. Birinci növbədə insana ittihamlar irəli sürdür ki, sən satqınsan, sən sadiq deyilsən. Bu cür təziqlərdən sonra mənəvi psixoloji mövzulara keçirlər, mərhələyə keçirlər ki, sən mənə borclusan, səni mən yetişdirdim, bu qədər sənə imkanlar və şanslar verdim. Mütəxəssis yenə də möhkəm öz mövqeyini qoruyursa, ondan sonra rəhbər çarəsizliyini başa düşüb, hədə qorxu gəlməyə başlayır. Mən səni maddə ilə qovacam. Yenə də əməkdaş möhkəm durursa, ondan sonra növbəti mərhələ hədə qorxunun ən pis tərəfi gələcək ilə əlaqədar hədə qorxu. Hara getsən, mən imkan verməyəcəm işləyəsən, mən səni hər yerdə pisləyəcəm. Çarəsizliyini gördükdən sonra da bir yüksək maaş təklifini verir. Çox yanlış yanaşmadır, mövqi olduqca yanlışdır. Ümumiyyətlə, mən hesab edirəm ki, bizim bugün cəmiyyətimizdə bütün sahələrdə, həm özəl həyatımızda, həm peşəkar həyatımızda insanlarda ünsiyyət problemi var və insanlar ayrılmağı belə səliqəli və gözəl səviyyəli bacarmırlar. Baxın, bir rəhbərin əslində dəyərli əməkdaşı itirməsi ciddi bir faciədir onun üçün. Yəni, təcrübə gedir məndən, mənim yatırımım gedir, şirkət haqda məlumatlar gedir, biliklər gedir, daxili məlumatlar gedir, insan mənim statistikamı bilir, mənim işə qarşı yanaşmamı, düşüncələrimi, sistemi bilir, rahatlığım gedir, qaydaları bilən insan gedir. Gedənlər əksər hallarda yumşaq xarakterli insanlardır, çox işlətdiyim insan gedir və rəhbərin əslində dəyərli bir mütəxəssisi saxlama istəyi təbiidir, amma tərzi çox yanlışdır. Bu da bilgisizlikdən və intellektual səviyyənin ya da mədəni səviyyə ilə birbaşa əlaqəlidir. Baxın, hörmətli rəhbərlər, bundan sonra dediyim bütün maddələri diqqətlə dinləyin lütfən. Və bu mənim videom ancaq rəhbər və sahibkarlaradır. Heç kimin sizə borcu yoxdur. Heç bir əməkdaşınızın sizə heç bir borcu yoxdur. Yetişdirmişsiniz, təşəkkür edirlər sizə, çox sağ olun. Amma nəzərə alın ki, insanın bazar dəyəri artıbsa, siz o insanı mənəvi təziqlərlə yanınızda saxlamağınız ən azından yanlışdır. Və siz onun haqqını vermək məcburiyyətindəsiz. Siz insanı yetişdirməmisiniz ki, ömrünün sonuna qədər daxil olduğu işə maaşla sizə qul kimi, nökər kimi işləsin. Siz heç kimin borcu yoxdur. Maddə ilə çıxarmaq istəsəz, dövlət qurumları var və bugün möhtəşəm, möhkəm durur dövlət qurumları. Şikayət olsa, böyük ehtimal şirkət cəza alacaq. Bugün hamı haqlarını bilir. Yəni, bugün əməkdaşlarımız yaxşı haqlarını bilirlər və buna əlavə olaraq çox məşhur ölkədə yayılmış tanınan hüquqşünaslar var. Yəni, bir əməkdaşın haqqını qoruyacaq maddə ilə çıxarsanız belə məhkəmələriniz var. O məhkəmələrdə hüquqşünaslarımız doğru olanı gərəyini edəcəklər. Əgər kimsə gedirsə, bu adam satqın deyil. Yəni, adam satmır. Hər kəsin özünə layiq bildiyi yaxşını alma haqqı var
və siz insanları satqın ya da sadiqlikdə ittiham edə bilməzsiniz, satqınlıqda, sadiqlikdə. Kimə qarşı sadiq olmalıdır bir işçimiz? Şirkətə mi, brendə mi, sahibkara mı, rəhbərə mi? Və niyə belə bir sadiqlik gözləntisi insandan olmalıdır? Psixoloji manipulyasiya insanları işlətmək üçün ən ucuz və ən mənasız bir yoldur. İnsanlar bunu bəyənmirlər və başa düşürlər. Və gözləntiləriniz işçilərinizə qarşı, əməkdaşlarınıza qarşı doğru olmalıdır. Yəni, nəzərə alın ki, dəyərli sahibkar və rəhbərlər, heç kim sizin şirkəti, heç kim sizin biznesi sizin qədər sevmək məcburiyyətində deyil. Elə bir öhdəliyi yoxdur insanların. Yəni, misal üçün, heç kim bazar gününü və ya istirahət gününü sizin işiniz yaxşı geçsin deyə keçirmək kimi məcburiyyəti yoxdur. İndi isə gələk şəxsən rəhbərlərimizin insanların gedməsində səhvlərinə. Rüfət işdən ayrılmaq istəyir, bəlkə adamı aşırı yükləmişsiniz. Yəni, əlavə bir iş vermişsiniz, qəbul edib, yox deməyib. Onun gözləntisi olub ki, dəyərləndirəcəksiniz. Siz də susan adamı daha da yükləmişsiniz. Bir müddət keçib, yenə ona əlavə yük vermişsiniz. Nə maaşında artma olub gözləyirdi, nə kariyerasında. Yenə biraz yük vermişsiniz və gün gəlib Rüfət işləməkdən və yükü boş yerə daşımaqdan bezib. Bunu heç düşünmüsünüzmü gedən Rüfət haqda? Və adam daxildən özünü bir neçə ay sonra yandırır. Əlavə işlər görür, istirahət günləri də yoxdur, maaş artımı da yoxdur, kariyer artımı yoxdur. Təbii ki, insan gedəcək. Bəlkə şirkətinizdə kamera sistemi qurmuşsunuz. Bu, Azərbaycanda bəzi şirkətlərin ofislərində yayılmış bir mühitdir. Yəni, sahibkarlar və rəhbərlər ofisdə, bütün otaqlarda kameralar qururlar və insan hər yerdə öz həyat yoldaşı ilə, sevdiyi bir insanla, özəl həyatını belə müzakirə edəndə niyə siz onu eşitməlisiniz? Bu mühit insanları yorur. Amma bunu sizə heç kim deməyəcək. Bunu mənə gəlib deyəcəklər bir konsultant olaraq. Amma heç kim rəhbərinə buna itiraz eləməyəcək. Diqqət eləmişsiniz ki, kimsə aşırı yüklənir və işindən, iş yükündən bezir. Bəlkə kimsə narazı olanda ya da narazçılıq bildirəndə siz ofisdə bar-bar bağırmışsınız ki, əvəz olunmaz adamlar yoxdur, o da ona görə gedir. Bu onun haqqıdır. Diqqət etməmişsə bu məsələlərə çox normaldır. Çünki siz rəhbərsiz, siz belə kiçik məqamlara diqqət etməyə bilirsiniz, ona görə də insanlar gedir. Baxın, kimsə gedəndə məsləhətlərim və kimsə narazçılıq edəndə İnsanlar, rəhbərlər bu durumda inciyirlər ki, bəs niyəmizi mənə zamanında demədin? Baxın, dəyərli rəhbərlər, hər kəs danışa bilmir, hər kəs incikliyini ifadə edə bilmir. Ehtimal edirəm ki, kimsə narazçılıq edəndə sözünü və səsini elə kəsmisiz ki, insanlar etiraz etmirlər, amma onların o yüklənməsi ədalətsizliyə, haqsızlığa, qohumlarınıza, yerlilərinizə, İşdəki olan sizin o mənim tula adlandırdığım ətrafınızdakı o sizə dəstək verib hər sözünüzə alqış edən insanlara insanlar sadəcə qıcıqdılar və beziblər. Etiraz əlaməti olaraq da gedirlər. Adam yetişdirmək azdır. Mütəxəssisi həm də saxlaya bilmək vacibdir. Heç kim anidən gedmir. İnsanlarda yığılır. Haqsızlıq, ədalətsizlik, bezginlik və özünüzə sual verin. Niyə mənim üçün bir insan dəyərlidirsə və getməsinə etiraz edirəmsə, niyə mən onun problemlərini indiyə qədər görməmişəm? Və mən dəfələrlə şahid olmuşam ki, rəhbərinin kobudluğuna, sərtliyinə, ədalətsizliyinə görə gedən insan onu rəhbərinə demir gedir və rəhbər qarşı tərəfi ittiham edir. Və ən əsası isə mən düşünürəm ki, biz rəhbərlər, sahibkarlar, iş adamları gedənləri günahlandırmalı deyilik. Günah rəhbərin məhz şəxsən özündədir. Və əksər hallarda gedən insanlar çox səliqəli şəkildə gedirlər və heç nəyi də ifadə etmirlər. Siz rəhbər olaraq öhdəliyiniz özünüzü sorğulamaqdır və geri qalan insanların haqqını verməkdir. Və əgər şirkətinizdə
ədalətsizliyi, sərtliyi, kobudluq varsa, əmin ola bilərsiniz ki, dəyərli insanlar gedəcəklər. Ona görə mən düşünürəm ki, bu məsələdə sahibkarlar, rəhbərlər birbaşa özləri günahkardır əksər hallarda.